2 üzrə Azərbaycan Grand Prix'sinin əsas yarışında ilk qəzalar baş verib. Dams komandasından Marcus Armstrong Art Grand Prix'də çıxış edən Theo Pourchaire ilə toqquşub. Bolidə nəzarəti itirən Armstrong təhlükəsizlik maneəsinə çırpılıb və Pourchaire ilə birlikdə yarışdan kənarda qalıb. Bundan əlavə HVA Race Lab'dan Matteo Nannini startda qəza törətdiyi üçün həmkarlarının aqibəti ilə üzləşib. Qeyd edək ki, saat 14:10-da Formula 1-də pilotların paradı başlayacaq. Ardınca açılış mərasimi gerçəkləşəcək və Azərbaycan Respublikasının dövlət himni səslənəcək. Saat 16:00-da Formula 1-də əsas yarış starta veriləcək və yekunda qalib müəyyənləşəcək.